Ay biləmlə hazir. Bu gün də səni prezident cəzalandırdı. Rüşvət qoruğuna görə. Cəmaatın əlindən pambıq adından torpağı al, sat başqa idarə müdirəyinə. Nə bilim Haralıya, Gəncəliyə, Bakiliyə, Şəkiliyə. Və bu millət hardadır bu cəmaat tələb edir bu dədə? Bu gün 임işli rayonunda Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyatda bağlı rayonun Muradxanlı kənd sakini, 2-ci qrup həlli olan Nəsirov Qoşqar Rəşid oğlu, icra başçısı Viqlyam Haciyevin cəzalandırılmasına görə İlham Əliyevə təşəkkürlərini bildirib. Sakinlərinin qışlaq torpaqlarını zorla əllərindən aldığını bildirən kənd sakini, icra hakiminin həmin torpaq sahəsini yol idarəsinin müdirinə satdığını qeyd etdi. Qoşqar Nəsirov Viqlyam Haciyevin və onun yaxın adamlarının rayonun təbiətini məxfi etdiyini və kənd əhalisinin torpaq sahələrində şəxsi paniklərini qurduqlarını vurğuladı. Salam. Mən İmişli rayonun Muradxanlı kənd sakini Nəsirov Qoşqar Rəşidov, 2-ci qrup əli. Müraciət edirəm hörmətli prezidentimiz İlham Əliyev. Bu İmişli rayonunda DTX-ın keçirdiyi əməliyyatla bağlı. Çox sağ olun, cənab prezident. Belə bir rüşvətxor adamı cəzalandırdığınıza görə sizə təşəkkür edirəm. Muratxanlı cəmiyyəti adından, Əlpanahlı cəmiyyəti adından, Bağsaqqar kimi. Amma sizə demək istəyirəm ki, bizim Muratxanlı, Əlpanahlı cəmiyyətinin 500 hektar ərazisi qışlaq qışlaq üçün onlar istifadə edirlər cəmiyyət. Onu zorla Vilyam Haciyev bizim əlimizdən aldı. Zorla cəmiyyətin əlindən aldı, Pambıq Əhməd adından satdı. Yol idarəsinin müdürü bir Mirkazum adında bir imansız bir şəhidə. Bütün yol idarəsinin nə qədər texnikası var, bu rəqəmlər hazırda səadət. Buna nə ad vermək olar? Bu bir cinayətdir. Qışlaq sahəsinin, Qospondun yerin gedib əhmək artı əhmək, parnik eləmək, nə deməkdir bu? Mən sizdən çox xahiş edirəm. Kamran müəllimlə, təcav baş prokurorumuzdan xahiş eləyirəm ki, bu məsələyə ciddi baxılsın. Bu bir korrupsiya faktıdır. Ekologiya Naziri hərə baxır. O boyda xəndəklər, axlar çəkilib. O yoşanı təbiətimizi, faunamızı təmiz məhv elədilər bunlar. Mən sizdən xahiş eləyirəm, baş buraxı roluqdan ciddi sürətlə bu məsələ araşdırılsın. Cəmiyyətin torpaq əhmək lazımsa biz özümüz əkərik də. Qospondun yerin gedib əhmək, sənə nəyə lazım idi? Ay bilmə hazir. Bu gün də səni prezident cəzalandırdı. Lüşvaxtqoruğuna görə. Cəmiatın əlindən pambıq adından torpağı al, sat başqa idarə müdirəyinə. Nə bilim Haralıya, Gəncəliyə, Bakəliyə, Şəkiliyə. Bax bu millət hardadır bu cəmiat tələb eləyir bu dərəcədə. Mənim yanıma gəlmə bir ağsaqqal kimi deyirlər xahiş elə prezidentlər. Bu məsələ yoxlansın. Bu adamlar cəzalandansın ciddi sürətdə. Mən sizdən çox xahiş eləyirəm. Gəlin yoxlama göndərin bu Muğan çölünə. Baxın görün nə vəziyyətdir. Təbiəti bu günə qoyarlar partik salmaq qosfondun yerində nə bilim arpa əkmək kim icazə verir kim sizə bu haqqı verib mən xahiş edirəm hörmətli prezidentdən bu məsələyə baxsın baş prokuror biz sizə cavab göndərəcəyik çox sağ olun təşəkkür edirəm